Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi halk artisti Ramiz Novruz uzun süren hastalıktan sonra öten gün 67 yaşında dünyasını değişib. Akşam maz haber verici aktörla vida mərasiminin Akademik Milli Dram Teatrında keçiriləcəyi deyilsə də daha sonra məkan değişib. Sənət dostları mərhumla vidalaşmaq üçün onun evinə yığışıb. Bu isə bir çox aktörün narazılığına səbəb olub. Xalq artisti Əli Nur Ramiz Novruzla vida mərasiminin teatrda keçirilməməsini tənqid edib. Ramiz Novruzun vəfatı teatr üçün faciədir. Ədil İskəndərovun tələbəsi olub. Ramiz Novruz, Nurəddin Mehdixanlı, Rəngiz Mütəllimova, İlham Əskərov, Zemfira Nərmanova, Telman Adgözəlov, Bəsti Cəfərova teatra yeni ab hava gətiriblər. Plastika gətirdilər. Akademik Milli Teatrını çiynində aparıb. Əzi Aslanov obrazı yaradan insandır. Baş sütundur. Onu belə dəfin etməyi qəbul etmirəm. Vaxt var idi, Akademik Milli Dram Teatrında əməkdar artistleri çiynimizdə aparıb dəfin edirdik. Azərbaycanın xalq artistidir. Xalqın ən sevimli, böyük aktyorudur. İntellekti ilə fərqlənib, sənət dostları yığışın, vidalaşın, ürəyinizdən keçənləri deyin. Ramiz Novruzdan böyük aktyorumuz yoxdur. Əməkdar artist Sevinc Əliyeva isə teatrlarda aktyorla vida mərasiminin keçirilməsinin qadağan olduğunu deyib. Aktyora qiymət vermirlər, evindən götürürlər. O xalq artistidir, onun teatrdan götürmək lazım idi. Nə qədər sevəni teatrın qarşısına yığışmışdı, tamaşaçılar qapının ağzında durmuşdular. Aktyorları dünyasını dəyişəndə teatrdan götürməyə qadağan ediblər. Nə üçün? Bu ciddi məsələdir. Hər bir aktyora qarşı bunu etmək olmaz. Xüsusi qurumlardan xahiş edirəm ki, bir yer ayrılsın ki, tamaşaçı dünyasını dəyişən aktyorla vidalaşıb bilsin.